İneği ölür, kalbasaya verir. Burada her iki taraf günah kazanır. Hem ineği satan, hem ineği alan. Her ikisi haram kazanır. Hem ineği alan, hem ineği satan. Her ikisi cemaati aldadır. Hem ineği satan, hem ineği alan. Sən necə öz ailə və halal ruzu aparmaq istəyirsən bundan? Cemaati aldadaraq. Üzərinə halal yazırsınız, ölü ineğin ətini vurursunuz. Üzərinə halal yazırsınız, donuz əti vurursunuz. Üzərinə halal yazıb televiziyalarda reklam edirsiniz. Pul kazanırsınız bundan. Amma cəmaət elə bilir ki, sağlam bir heyvanı kəsirsiniz. Şəriətin əsasında kəsirsiniz. İslami qayda ilə kəsirsiniz. Sən özün razı olarsan ki, ölü bir heyvanın ətindən yesən. Niyə cəmaata bunu satırsan? Cəmaatı aldadırsan. 100 manat, 200 manatı satıb haram qazanc ailəvə aparırsan. O ölü ineği kəsib doğra, heyvanlara ver, itə pişiyə ver. Bundan savab qazan. Amma sən haram kazanırsan. Dünyavi də bədbəxt eləyirsən, ahirətivi də. Sonra da deyirik ki, xəstəliklər niyə çoxalıb? Bəli, elə bu qidalara görə çoxalıb. Ölü ineği, xəstə ineği satırlar halal adı ilə. Donuz əti vururlar. Bunlar hamısı ziyanlı şeylərdir, haram şeylərdir. O şəxslər ki, bu işi görür, 2 il, 1 il, 5 aydan sonra Allah Teala onların öz canına xəstəlik düçar edir. Onu bir xəstəliyə mübtəla edir. O xəstəliklə sonra mübarizə aparır. Pul xərcləyir. Niyə? Çünki vaxtı ilə cəmaatın evinə xəstəliyi aparırdı. Cəmaatın evinə xəstəliyi yayırdı. Yadda saxlaya, haramda xeyir-bərəkət yoxdur. Haramla məşğul olsan, Allah başına bəla nazil edəcək. Ailəndən, özündən xeyir-bərəkəti aparacaq. Çünki sən o haram qazanla evə güya ruzi aparırsan. Amma bilmirsən ki, haram qazanıb özü, ailəvi, övladını bədbəxt edirsən.